Salam, hər vaxtınız xeyir olsun. Kanalın Şinefrində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olun və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. Putin Rusiya ordusunun təlimlərinə start verib. Bu barədə Kremlin sözçüsü Dmitri Peskov məlumat verib. O deyib ki, Putin Belarus prezidenti Aleksandr Lukashenko ilə birlikdə situasiya mərkəzində ballistik raketlərin buraxılışını izləyir. Təlimlər çərçivəsində ballistik və qanadlı raketlər buraxılacaq. Planlı təlimlərə aerokosmik qüvvələri, strateji raket qoşunları, şimal və qara dəniz donanmaları da cəlb olunacaq. Təlimlərə isə Vladimir Putin'in özü şəxsən rəhbərlik edir. Ukrayna ordusu da öz növbəsində geniş miqyaslı təlimlərə başlayıb. Təlimlərdə Ukraynanın müdafiə və təhlükəsizlik qüvvələri arasında əlaqəli fəaliyyət imkanları yoxlanılır. Ukrayna Silahlı Qüvvələrinin Birləşmiş Qüvvələrinin komandanı general-leytenant Sergey Nayev deyib ki, təlimlərin məqsədi şəxsi heyətin peşəkarlıq səviyyəsini və döyüş qabiliyyətini yüksəltməkdir. O bildirib ki, Ukrayna Silahlı Qüvvələrinin Birləşmiş Qüvvələri komandanlığına tabi olan bütün qoşunlar və qüvvələr nəzərdə tutulan tədbirlərə uyğun olaraq təlimləri davam etdirir. Bu arada Donetsk Xalq Respublikası adlandırılan qurumun rəhbəri Denis Puşilin ümumi səfərbərlik haqda fərman imzalayıb. Puşilin bütün ehtiyatda olan həmvətənlərini komisarlıqlara getməyə çağırıb və deyib ki, əli silah tutmağı bacaran bütün kişiləri, ailələrini, övladlarını, arvadlarını müdafiə etməyə çağırıram. Donetsklə yanaşı Lugansk Xalq Respublikasında da ümumi səfərbərlik elan olunub bu barədə. LXR-in rəhbəri Leonid Pasenchik müvafiq fərman imzalayıb. Müvafiq sərəncamla ehtiyatda olan federasiya vətəndaşları silahlı qüvvələrdə, dövlət təhlükəsizlik orqanlarında və federal təhlükəsizlik xidməti orqanlarında hərbi təlim keçmək çağırılıb. NATO Rusiyanın Ukrayna ətrafındakı gərginliyin azaldılması istiqamətində əhəmiyyətli addım atmağa və qoşunlarını sərhəddən çıxarmağa çağırıb. Münhen Təhlükəsizlik Konfransında çıxış edən Alyansın baş katibi Jens Stoltenberg deyib ki, Rusiyanın silahlı qüvvələrinin sərhəddən çıxarması böhranın diplomatik yolla həlli istiqamətində vacib rol olar. O, eyni zamanda risklərin azaldılması məqsədi ilə Rusiyaya görüş təklifinin qüvvədə olduğunu bildirib. Baş katib daha sonra əlavə edib ki, Avropada təhlükəsizlik yalnız ABŞ-la əməkdaşlığa əsaslanır. Bunun bariz sübutlarından biri də İkinci Dünya Müharibəsidir. Kremlin NATO-nun baş katibinə cavabı sözünü çox gözlətməyib. Peskov deyib ki, ABŞ və NATO-nun Ukrayna ilə bağlı informasiya siyasəti yalanlarla doludur və Rusiya kimisə təhdid etmir. Qərbin bəyanatları Rusiya sərhədləri yaxınlığına daha çox NATO qoşunlarının yerləşdirilməsi üçün bəhanədir deyə Peskov bildirib. Fevralın 13-də nitkin düşən Hərb Akademiyanın kursantı Hüseynli Vüsal Elşanoğlu barəsində yekun qərar verilib. Akademiyanın Hərbi Şurasının iclasında 2000-ci il təvəllüdlü Hüseynli Vüsal Elşanoğlunun akademiyadan xaric olunması barədə qərar qəbul edilib. Qəbul edilmiş qərara əsasən Hüseynli Vüsal Elşanoğlu əsaslı səbəb olmadan təyin olunan vaxtda hərbi təhsil müəssisəsinə qayıtmadığına görə məktəbdən qovulacaq. Xatırladaq ki, Hüseynli Vüsal Elşanoğlu fevralın 13-də akademiyaya getmək üçün yaşadığı Sumqayıtdan Bakıya yola düşüb. Bundan sonra isə ondan xəbər çıxmayıb. İtkin düşdükdən 3 gün sonra isə o hərbi polis tərəfindən tapılıb. Azərbaycan Müdafiə Nazirliyi Azərbaycan hərbi qulluqçularının erməniləri atəşə tutması barədə yaydığı məlumatları təkzib edib. Nazirlikdən verilən məlumata görə erməni sosial şəbəkələrində Rusiya sülh məramlarının müvəqqəti yerləşdiyi Azərbaycan ərazisində ordumuzun bölmələri tərəfindən Xocavənd rayonunun Dağavert kənd istiqamətində güya atəşin açılması barədə yayılan məlumat yalandır və təxribat xarakteri daşıyır.
1,5 tona yaxın yeyinti məhsulları məhv edilib. Bu barədə məlumatı Qida Təhlükəsizliyi Agentliyi yayıb. Agentlikdən verilən məlumata görə Mirano Baku MMC-nin müraciət əsasında istehlaka yararsız və istifadə müddəti bitmiş 1445 kilogram müxtəlif növ yeyinti məhsulları, təhlükəli tullantılar MMC-yə məxsus tullantıların zərərsizləşdirilməsi poligonunda məhv edilib. Bugün Milli Elmlər Akademiyasında ümumi yığıncaq baş tutub. Yığıncaqda Ramiz Mehdiyevin istifa ərizəsi açıq səs verməyə qoyulub və səs vermənin nəticəsində Ramiz Mehdiyevin müraciəti qəbul edilib. Nizamnamənin 9.6-cı maddəsinə əsasən AMEA-nın prezidentinin funksiyalarını icrası 1-ci vitse-prezident akademik Arif Həşimova həvalə edilib. Və sonda sabaha olan havaqda məlumatı diqqətinizə çatdırırıq. Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə fevralın 20-sində Bakıda və Abşeron yarımadasında hava şəraiti dəyişkən bulutlu olacaq, əsasən yağmursuz keçəcək. Mülayim şimal-qərb küləyi gündüz cənub küləyi ilə əvəz olunacaq. Havanın temperaturu gecə 3-5, gündüz 9-13, Bakıda gecə 3-5, gündüz 11-13 dərəcə isti olacaq. Atmosfer təzyiqi 767 mm civə sütunu təşkil edəcək. Nisbi rütubət isə 60-70% olacaq. Azərbaycan rayonlarında da hava əsasən yağmursuz keçəcək. Lakin axşama doğru yağıntılı olacaq. Şərq küləyi əsəcək. Havanın temperaturu gecə 0-5, gündüz 11-16 dərəcə isti, dağlarda gecə 0-5 dərəcə, şaxta gündüz 5-10 dərəcə isti olacaq. Bax belə, bugünlük və bu saatlıq bizdən bu qədər. Görüşmək ümidi ilə hələlik.